Bax qardaş, bu 3300 kanaldır. 3360 dənə. Bax, bunun içində olan российский kanallar. Bax, hamısını bir-bir sənə göstərəcəm. Bax, bunlar российский kanallardır. Bax, bu kimi kanal çoxdur içində. Sonra film kanalı var. 831 dənə ürəyin istəyən film kanalları var. Doludur içi. Özü də qəşəng serverdir, Rusiyanın serveridir. Öz adıma açıb verirəm. Bax, bu da российский regional kanallardır. Bu heç 200 dənədir. Ukrayna var, Новость xəbər kanalı var, Детский var, спортивный kanallar var, serial var, belgeseli var. Bu belgesel kanallardır. Digər də ölkə kanalları var. Azərbaycan var, Türk var. Nə bilim, digər ölkə kanalları da var. Bu belə. Bunu atıram sənə. Yəni burada film 60 manatlıq 12 aylıq, daha çoxdur kino kanalları. Yəni film 831 dənədir. Özün görsən, baba, bax. Ürəyin istəyən kanallar var burada. Rusun bütün kanalları var. Bu heç. Bunu atıram sənə. Bax, bu belədir. Film. Ukraynada var, Новость. Hə, heç nə. Bax, burada da var film, Ukrayna var, filmoqrafiya da var. Görsən, burada 93 dənə. Bu daha qəşəng kanallardır, bu daha da qəşəng kinolar verir. Hə, əsl sən istədiyin paket budur. Amma buna oxşar da var. İndi onu da göstərəcəm. Ən çox elə satdığım o 12 aylıq 40 manatlıqdır. Bu heç. İndi o birisini çəkib atacağam sənə.